Əziziməm təpəni, tikan basıb təpəni, tikaba çəvirdilər doğma tikan təpəni. Əzizim böyük qala, kim köçə, kim qala, Şahindej nə deməkdir? Min yaşa sayın qala. Torpaq bizə anadır, üzüm bağı qanadır, Piran şəhrə aldanma, əsl adı xanadır. Orada vardır iki çay, biri-biri ilə ikiz tay. Miyanduab tanımam, nə gözəldir qoşa çay. Ovçu ov bəyəndi, ona atdı kəməndi. Qukan nədir, bilmirəm. Əskidəndir bəykən. Doldur içək arkadaş. Keflənək yavaş-yavaş, həmişə bir səslənər qara üzüm sarı daş. Gəldilər bizə qonaq, dedilər qoyun qalaq. Sonra mahabad oldu o gözəl soyuq bulaq. Göylərində min ulduz, qışda yeri qarlı buz, nə qədədən nə çıxar? Oranın adı Sulduz. Gəl çıxaq dağa ova. Kim ovluya, kim qova. Üç nəviyə tanımam, əzəl adı üç nava. Cünub həmən güneydir, şimal həmən quzeydir. Şəbestər yeni addır, qədim adı Güneydir. Həm oyan, həm oyandır, haqsızlığı dayandır. Bostanabad yenidir, doğma adı Ocandır. Qırqovul dəli sudur, amma gözəl bir odur. Ora Meşin şəhr deyil, dəqiq adı Xiyovdur. Kişmişi nə dadlıdır, mərd yiğit ovladlıdır. Mələkan nəyə lazım, Məlik şəndi adlıdır. Oyan soydaşım, oyan, haqqına dirən, dayan, Azər şəhrə nə gərək, nə gözəldir Tufarqan.